Yenə də Quranın baxışını istəyirəm deyim sizə şəfaət haqqında. Quran-ı Kərimdə bəzi ayələrdə Allah Taala deyir şəfaət yoxdur. Bəzi ayələrdə deyir şəfaət var. Bəzi ayələrdə deyir şəfaət edən yalnız mənəm. Bəzi ayələrdə qəbul edir, bəzi ayələrdə şərt deyir. İndi biz nə deyək? Var, yoxdur. Varsa niyə o tərəfdə yox deyir? Yoxsa niyə bu tərəfdə var deyir? Mən bu söhbətin əsnasında geniş bir mövzuya toxunmaq istəyirəm əslində. Amma bu söhbət edirəm. Başqa bir mövzuya toxunmaq istəyirəm. O da budur. Siz bilin, Quranın bir ayəsi ilə hökm çıxartmaq olmaz. Quranın bir mövzuda bir dənə ayəsini götürüb ona baxıb nəticə çıxartmaq yanlışdır. Bir mövzu haqqında söhbət eləmək istəsək, başa düşmək istəsək, gələ Quranın ayələrini yığaq bir yerə. Bu, ümumi bir dənə sözdür. Buna diqqət edin. Bugünə qədər əgər insanları ayə ilə aldadıblarsa, çünki bir dənə ayəni götürüblər, o birisi ayələri qoyublar kənara, bir dənə ayəni deyiblər, öz istədiklərini çatdırıblar qarşı tərəfin. Xəvaricilər olub tarixdə, eşitmişsiniz. Əli əleyhissalamdan vuruşanlar idi onlar. Gecə namazı qılmaqdan alınları pinə bağlamışdı. Çox ibadət edirdilər, Quran oxuyurdular. Amma bunlar Əli əleyhissalama qarşı çıxdılar. Nə ilə qarşı çıxdılar? Ayə ilə. Ayə deyirdilər Əli əleyhissalama. Deyirdilər, Quranda ayə var, hökm yalnız Allaha məxsusdur. Sən burada bir səhv hərəkət eləmisən, qəbul eləmisən, iki nəfər gəlsin, hökm çıxartsın. Sən buna razılıq vermisən, demək sən də dindən çıxmısan, nəuzubillah. Sən dindən çıxdın, niyə? Əli əleyhissalama deyir, sən dindən çıxmısan, dəlili nədir? Dəlili Quran-ı Kərimin bir dənə ayəsidir. Gördünüz? Amma o ayənin kənarında başqa ayələrə baxsa insan nəticə çıxarda bilər ki, yox, bu belə deyil. Mən istəyirəm bunu deyim sizə ki, bundan sonra diqqətli olun. Sizə bir dənə mövzuda ayə deyəndə siz tez nəticə çıxartmayın. Ola bilər onun ətrafında bir başqa ayələr də olsun. Başqa ayələr də olar. Başqa, o ayələri yan-bayan qoyanda başqa bir məna çıxar. Bəzi vaxtlar elə bizim danışıqlarımıza, insanların danışıqlarına da aiddir bu məsələ. Görsən, kimsə bir nəfərin bir dənə sözün götürüb bayraq eləyib. Axı, o bir dənə sözün yanında başqa sözə demişdi. Niyə bu sözün bayraq eləmişsən? İstifadə eləyir. Yox, gələk diqqətli olaq, biraz ayıq-sayıq olaq ki, nəticə çıxarda bilməyib bacaraq. Və Quran-ı Kərimin ayələrini yığmışam siz üçün bir yerə. Şəfaət bölümündə ayələri ki, neçə cür ayə var yığmışam siz üçün bir yerə. Birinci ayə budur, Allah Teala deyir, şəfaət yoxdur. Quran-ı Kərim deyir, وَاتَّقُ يَوْمًا لَا تَجْزِ نَفْسٌ أَنْ نَفْسٍ شَيْئًا وَلَا يُقْبَلَ مِنْهَا شَفَاعًا وَلَا يُؤْخَزْ مِنْهَا عَدِلْ وَلَا هُمْ يُنْسَرُونَ Allah deyir, qiyamət günü bəndələr olacaq ki, o bəndələrin o günahına görə heç kəs cərimə verməyəcək, bəndə günah eləyə başqası gəli cəzasını çəkək, bu olmayacaq, bir. İki, əff olunmayacaq, üç, ona kömək yoxdur. 4. Şəfaət də yoxdur ona. Ayədir. İndi nə oldu? Deyərsən, 2 cümlədir, 3 cümlədir danışırsan, bizə şəfaət var, var, var. İndi də gəlməsə, bizə şəfaət yoxdur. Yox, var. İndi izah edirəm sənə. Bu ayənin gələ şən uzununa baxaq, görə kim üçün nazil oldu, niyə nazil oldu? Bu ayənin şən uzunu yəhudilər üçün. Çünki yəhudilər belə deyirdilər, deyirdilər, biz narahat deyilik, əməl elədik, eləmədik, ata-babalarımız bizi şəfaət edəcək, gecik cənnətə. Bunlar özlərin seçilmiş bir millət kimi tanıyır. Yəni, biz üstünük, biz gecik cənnətə, cənnət elə bizə aiddir. Allah dedi, yox, belə şəfaət yoxdur, sən otur, əlvi qoy, əlvi üstünə. Rahat otur, atam, babam gəlin mənim cəhənnəmdən çıxartacaq, belə şəfaət yoxdur. Bu mənədə şəfaət yoxdur. Bu kim üçün nazil olub? Onlar üçün. Bu bir ayə. Bəs ikinci ayə nədir? Allah ikinci ayədə buyurur ki, şəfaət yalnız mənə məxsusdur. Özək məndədir. İndi deyərsiniz, axı keçən cümədə danışırdım, bəs Peyğəmbər şəfaət edəcək, İmam şəfaət edəcək. Bu belə azdırırlar ha insanı. Gətirir ayəni, qoyur, necə mən sizə indi ayəni deyirəm. Götürür bir dənə ayəni deyir, deyir, görsən burada Allah deyir ki, Quranda ayədir. Mə ləkum min dunihi min vəliyin vələ şəfiyə. Sizin şəfaətçiniz yalnız Allahdır. Allahdan başqa şəfaətçi yoxdur. Allahdan başqa şəfaətçi yoxdur.
İndi nə oldu? Bunun mənası var. Mənası nədir? Allah istəyir başa salsın ki, müstəqil şəkildə şəfaət mənə aiddir. Vasitə ola bilər, bəli ola bilər. Vasitə də o qüdrəti, qüvvəti kimdən alacaq? Məndən alacaq. Məndən alması şəfaət edə bilməz. Bu da ikinci növ ayət. Yəni Allah Taala başa salmaq istəyir ki, Peyğəmbər müstəqil şəkildə sizi şəfaət edəməyəcək. Necə məsələn, İsa Peyğəmbər ölünü dirildir? Həqiqətdə kim dirildir? Allah dirildir. Kimin əli ilə? İsa'nın əli ilə. Müstəqil dirildə bilər, yəni belə bir nəzərə gələ bilər ki, bir dənə Allah var dirildən, bir də var İsa. Belə baxsaq məsələyə şirkdir. Yox, belə baxsaq məsələyə ki, Allah dirildir İsa'nın əli ilə mümkündür. Düzdür. Belə baxaq o məsələyə. Allah ona görə bu ayədə deyir ki, şəfaət yalnız mənə məxsusdur. Bu ikinci ayə. Üçüncü ayədə gəlir başqa söz deyir. Yox, bəzi insanlar olacaq, şəfaət edəcəklər. Mən zəlləzi yəşfəu indəh illə biznih. Bu da bir başqa ayə. Deyir, yox, şəfaət olacaq. Başqası da eləyəcək şəfaəti. Hətta imkanın var, sən də eləyə bilərsən şəfaət. Mən deyəcəm gəlir söhbətlərdən. İnsanda Allah o qüdrəti qoyub ki, yanındakı dostunun əlindən tutub cənnətə aparsın. Mümkündür. Bilirsinizsə, siğə qardaşlığı adlanan bir məsələ var. Bilmirsinizsə, bilin. Siğə qardaşlığı. Onu oxuyursan, olursan qardaş. Düzdür, belə qardaş idun. Biraz da möhkəmləndi. Onu da oxutduranda çalışın, elə adamdan oxutdurun ki, yarı yolda qoymasın insanı. Çünki orada söhbət budur. Duanın izahını deyirəm sənə. Dua budur. Ki, qardaş söz verir. İlahi, işte birdən mənə aparsın, cənnətə mən getməyəcəm ha. Qardaşım girməsə, mən girmərəm. Bu şəfaət deyil. Mənim qardaşım cənnətə daxil olmamış, mən cənnətə ayaq qoyum, mümkün deyil. Mümkün deyil. Ona görə dayanır orada ki, bu hesab kitab olsun, qutarsın, bundan birlikdə daxil olsun cənnətə. Siğə qardaşı olmaq yaxşı məsələdir, gözəldir, amma tapasan imanlı, təqvalı ki, əlindən tutub apara bilsin. Adamı yarı yolda qoymasın. Və bu mənada şəfaət var, izin, izindən var. Başqa ayədə gəlir, deyir, وَمَا لِلْزَّالِم۪ينَ مِنْ حَم۪يمٍ وَلَا شَف۪ئٍ يُتَعَى Dördüncü ayə. Deyir, bəzi insanlar var, onlara şəfaət yoxdur. Yoxdur, mümkün deyil onlara şəfaət olunsunlar. Onlar kimdir? Onlar zalimlardır. Onlar Allah qəbul eləməyənlərdir. Onlar Allahın varlığın dananlardır. Bunlara şəfaət var, Allah deyir, yoxdur. Bu da dördüncü ayə. Beşinci ayə nədir? Təxminən beşinci ayə budur ki, şəfaət olmaq istəyən insanlar gəlib bəzi şərtlər var, onlar əməl eləsinlər. O da bizə aiddir. Bəzi şərtlər var ki, biz onlara əməl eləməliyik. Biz əməl eləməsək, biz də məhrum olarıq. Şərtləri var. Quranın 5-ci növ ayəsi bunu çatdırır bizə. La yəmlikuna şəfaətə illə mən ittəxəzə indər rəhmani əhdən. Bəzi insanlar olacaqlar, şəfaət olunacaq. Kimdir onlar? Bu ayədən başa düşülür ki, iman gətirən insanlar. İman gətirən insanlar. İman gətiribsə şəfaət olunacaq. Başqa ayədə buyurur, Və la yəşfəunə illə limən irtəzə. O insanlar şəfaət olunacaq ki, mən onlardan razı olum. Allahın razılığı mən qazanmasam, mənə şəfaət yoxdur ki. Gədək Allahın razılığını qazanın. Allahın razılığını qazansa insan şəfaət olur. Yolu budur. Və nəticə nə alırıq? Nəticə bunu alırıq ki, əməlsiz şəfaət yoxdur. Şəfaət eləyənləri müstəqil görmə. Şəfaət eləyənlər Allahın izni ilə eləyir. Bəzilərinə şəfaət yoxdur və şəfaət olunanlar bəzi əməllər eləməlidir. Yığdıq bir yerə, bu oldu şəfaət. Bir yerdə baxdıq ayələrə. Təkcə bir dənə ayəni götürüb, o bir sayını qoymadıq ki, kənara. Bir yerə yığdıq, məna çıxartdıq ki, belədir. Bəli, şəfaət insan gələk əməlin, yaxşı əməlin, salih əməlin sahibi olsun ki, şəfaət eləyə bilsin. Şəfaət olunsun. Əmələ də güvənmək olmaz. Bu da bu ruhu yəni verir bizə. Yəni əməl və güvənmə. Gələk şəfaətə ehtiyacın var sənin. Birdən əməl və güvənərsən, deyərsən mənə heç şəfaətə də ehtiyacım yoxdur. Kim bunu desə, bədbəxt oldu. Kim belə deyə ki, daha mənim ehtiyacım yoxdur, hər şey qaydasında gedir də, görsən yaxşı əməllərin sahibiyəm, nə inirəm ki mən? Nəyim var ki? Nə pis iş görürəm ki? Oğurluq eləmirəm ki? Eləmirəm. Şərab
uzağam. Fulan günah uzağam. Belə bilirlər günahlar bunlardan ibarətdir. O qədər günahlar var ki. İnsan yalnız əməlinə güvənsə, şəfaət istəməsə, məhrum olsa şəfaətdən bədbəxtdir. Biri gəldi İmam Baqir əleyhissalama. Əbu Əymən idi. Bu özün qoruyurdu günahdan. Əbu Əymən özün qoruyardı günahdan. Naməhrəmlə ünsiyyətdən. Gəldi bir dəfə yaxınlaşdı İmam Baqirə dedi, "Sən deyirsən ki, peyğəmbər şəfaət eləyəcək. Peyğəmbər şəfaət eləyəcək. Belə bir söz deyirsiniz. Cəmaatın başını aldatmısınız ki, peyğəmbər şəfaət eləyəcək, narahat olmayın. Cəmaat da rahat olub. Heç ehtiyac yoxdur. Məsələn, mənim ehtiyacım yoxdur peyğəmbər mənə şəfaət eləsin." Dedi Əbu Əymən, "O sən ki özünü qoruyursan naməhrəmdən, qarnını haramdan qorumusan, düzdü yaxşı iş görmüsən, yaxşı əməldir. Amma o yaxşı əməl səni qürurlandırıb, biləsən. Sən bilmirsən. Sən qiyamətin səhnələrini görməmsən. Əgər qiyamətin səhnələrini görsən, orada başa düşəcəksən ki, sənin bu şəfaətə necə ehtiyacın var. Burada deyirsən, yox. Orada görsən, başa düşəcəksən ki, necə ehtiyac var şəfaətə. Və bir də şəfaət yalnız bundan ibarət deyil ki, şəfaət yalnız bundan ibarət deyil ki, sən cəhənnəmdən çıxıb cənnətə gedəsən. Cənnətin yüksək mərtəbələri də var axı. Sən oradan çıxıb yüksək mərtəbəyə getmək üçün ehtiyacın var şəfaətə. Bunu başa saldı imam ona. Ki, şəfaət mühümdir. Mühümdir. Əmələ insan gələk güvənməsin. Baxın, bugünəcən biz belə söhbət eləmişik sizə, insan əməlləri ilə cənnəti qazanır. Amma bugün deyirəm, yox. Bugün deyirəm, yox, belə deyil. İnsan əməli ilə cənnət ala bilməz. Biz əməllərimizlə cənnət ala bilmərik. Biz yaxşı əməllərlə Allaha yaxınlaşa bilərik. Allaha yaxınlaşdıq, Allah deyir, daha mənə yaxındır, ehtiram edir, cənnəti verir. Amma mənim hansı əməlimə cənnət verəcəklər ki? Bilirsiniz niyə? Həqiqəti nədir? Həqiqəti budur ki, o yaxşı əməli icra eləməkdə mənim zehnimə, fikrimə, qəlbimə, bu zehnimə ötürən fikir kimdir? Allah. İnsan bir yaxşı əməli icra eləmək istəyəndə birinci təsəvvür yaranır. Yaxşı əməl haqqında nə yaranır? Təsəvvür. Sonra nə yaranır? Şövq, məhəbbət o əmələ qarşı. Sonra nə yaranır? Meyl. Sonra iradə. Dörd mərhələ. Amma o təsəvvürü sənin zehnində canlandıran kimdir? Allah. Ona qarşı şövqi yaradan kimdir? Allah. Ona qarşı meyli yaradan kimdir? Yenə Allah. Sən iradə elədin, qalxdın ayağa, getdin o hərəkəti, getdin o əməli eləməyə, ayağa qüdrəti, qüvvəti verən kimdir? Yenə də Allah. Onda mən elədim bunu. Nə qaldı ki? Hər şey o elədi də. Mən elə bildim, mən eləyirəm. Bilirsən nəyə bənziyir? Yayın istisidir, təsəvvür elə. Qaçırsan kölgəyə. Kölgənin altında dayanırsan, nə deyirsən? Deyirsən, nə yaxşı bu kölgə var, isti məni bir tərilədi. Düz deyil. Amma unutma ki, o günəş olmasaydı, kölgə də olmazdı. O kölgənin yaranması günəşə bağlıdır. Günəşdir ki, şüası düşür, məsələn, ağac gəlir dayanın qabağında, maniyə, maniyə dayananda kölgə yaranır. O kölgənin varlığı bağlıdır günəşə. Sən günəşdən qaçmısan kölgəyə, deyirsən, nə yaxşı kölgə var. Yox. Nə yaxşı günəş var. Çünki zahirdə mən kölgəni gördüm, ona görə kölgəni təriflədim. Nuru görmədim. Nur odur. O olmasaydı, bu da yox idi. Biz adətən zahirləri görürük, əməli görürük, elə bilirik, əməl aparır bizi. Əməl aparmır bizi, Allahın rəhmət aparır. Gecə vaxtı çıxmısan, ayın işığı düşdü. Deyirsən, yaxşı ki var ay, hə? Amma o ayın işığı hardandır? O da elm sübut edib günəşdəndir. Günəşdir ki, ona işıq verir. Günəşin işığı da düşür ona. Biz görürük onu. Biz bəzi vaxtlar zahirdə əməlləri belə görürük. Biz elə bilirik ki, bizi aparan cənnətə əməldir. Yox, bizi cənnətə aparan Allahın rəhmətidir. Biz əməllərlə Allaha yaxınlaşırıq. Bir dənə misal çəkim aydın olsun sizə. Elə bir sənin pulun yoxdur. Bir nəfər də imkanlıdır. Onun 5-6 dənə evi var, satır evlərini. Sən də bir baxır sənə, görürsən ki, çox gözəl insansan.
Sənə baxır, görür, yaxşı insansan, yaxşı əməllərin sahibi, sən get-gedə səndən ünsiyyəti yaranır. Elə ki, səndən ünsiyyəti yaranan sonra deyib, bu evi verdim sənə. O evi niyədir sənə? Bağışladı sənə. Ev oldu sənin, düz deyil. Pulla aldın onu? Yox. Nə verdi onu sənə? Onun səxavəti. Düz deyil. Sən də yaxşı əməl eləyəndə Allaha belə yaxınlaşırsan. Elə ki, yaxınlaşdın, cənnəti verir sənə, deyil, götür. İndi cənnəti əməlinlə aldın? Yox. Səxavəti verdi onu sənə, rəhməti verdi onu sənə. Bu, bir dənə mühüm məsələdir ya. Əgər belə başa düşsək, əməllərimizi belə görsək, qürurlanmarıq. Da özümü üstün görmərəm heç kəsdən. Mən başa düşsəm ki, məni cənnətə aparan mənim əməllərim deyil, Allahın rəhmətidir. Bunu dərk eləyən kimi Allah qatında həm hörmət qalxır, həm də insanlara da yuxarıdan aşağı baxır. Deyir, burada nə var ki? Nə qazanmışam, nə uğur qazanmışam, kim verib? O verib də qutardı, getdi.